Mən deyərdim ki, bəlkə də artıq 3-cü dünya müharibəsi başqa bir formada başlayıb. İndiki müharibələr hibrid müharibələrdir. Yəni, siz nəzərdə tutursunuz 3-cü dünya müharibəsinin qaynar mərhələsinin olma ehtimalını, amma başqa bir formada əslində dünyada yeni qaydaların tətbiqi uğrunda qlobal mübarizə artıq başlayıb. Çünki Rusiyanın Ukraynanı işğal etmək cəhdi sadəcə bir qonşu ölkəyə ərazi iddiası deyil. Bu, dünyadakı qaydaları dəyişmək, yeni qaydalar qoymaq cəhdidir və dünya da hər halda onun belə deyək, demokratik hissəsi Ukraynanın ətrafında yalnız ona görə səfərbər olmayıb 50-dən artıq dövlət Ramştayn formatında Ukraynaya silahı ona görə vermir ki, Ukrayna öz ərazilərini qorusun. Həmin dövlətlərin əsas marağı dünyadakı mövcud dünya düzənini qoruyub saxlamaqdır. Beləliklə, biz faktiki dünyanın iki hissəyə bölündüyünü bugün müşahidə edirik. Demək ki, əlbəttə ki, aktiv tərəfdarları biz nəzərdə tuturuq. Xeyli hissədə durub kənardan tamaşa edir. Deməli, demokratik ölkələrin birlikləri, NATO, Böyük Yeddilik, Avropa Birliyi, ABŞ-ın liderliyi ilə mövcud dünya düzənini, hansı ki, BMT nizamnaməsinə əsaslanır və dövlətlərin ərazi bütövlüyü və suverenliyi bugünkü dünya düzəninin sarsılmaz prinsipidir, onu qoruyub saxlamağa çalışır. Rusiyanın rəhbərliyi ilə avtoritar rejimlər isə beynəlxalq hüququ heçə sayıb, dövlətlərin də ərazi bütövlüyünü dəyişdirə biləcək yeni bir sistem qurulmasını istəyirlər. Regional nüfuz dairələrinə dünyanın bölünməyini istəyirlər. Adını da qoyublar ki, çox qütüblü dünya, amma əslində mənası budur ki, böyük dövlətlərin öz nüfuz dairəsi olsun, hərə öz nüfuz dairəsində istədiyini eləyə bilsin. Bu mənada dünya faktiki iki qütbə bölünüb və bu qütblərdən biri daha legitim, bugünkü beynəlxalq qaydalara uyğun davranan hissəsi indiki dünya düzənini qoruyub saxlamaq istəyir, amma bir hissədə vurguladığım kimi onu dəyişmək istəyir. Bu mənada biz indidən artıq hesab eləyə bilərik ki, müəyyən mənada həmin o 3-cü dünya savaşı gedir. Ola bilsin ki, gələcək tarixçilər onun başlanğıcını elə 24 fevral 2022-ci ildən Rusiyanın Ukraynaya savaşa başladığı gündən saysınlar. Necə ki, 2-ci dünya müharibəsinin başlanğıcı Almaniyanın Polşaya hücumu ilə artıq sayılır. Ona görə də birinci bunu qeyd eləmək istəyirdim. İkincisi, əlbəttə ki, bu dünya savaşının ola biləcək, Allah uzaq eləsin əlbəttə ki, dünya savaşının qaynar bir fazaya keçməsi ilə bağlı narahatçılığı Rusiya prezidentinin Şimali Koreyaya bütün dünyadan təcrid olunmuş, pislənilən hamlıqla bir ölkəyə dövlət səfərinə getməsi və onunla hər tərəfli strateji saziş imzalanması dünyanı narahat edib. Deməli, son vaxtlara qədər Şimali Koreyaya ciddi bir əməkdaşlığı heç bir dövlət özünə yaraşdırmırdı. Çünki, bilirsiniz, dünyada qeyri-demokratik ölkələr az deyil. Hüquqa hörmət eləməyən ölkələr az deyil. Amma Şimali Koreya özünə məxsus bir rekordları olan ölkədir. Və ona görə də Şimali Koreyanın həm son dərəcə qeyri-demokratikliyi səbəbindən, həm də demək, beynəlxalq hüququ pozaraq nüvə silahı əldə edib, qonşularını təhdid eləmək istədiyi mənasında ona qarşı beynəlxalq birlik bir konsensus yaradıb. Yəni, dünyada başqa ölkələrdə var ki, sanksiyaya məruz qalırlar. Amma Şimali Koreya o ölkədir ki, ona sanksiyalar BMT Təhlükəsizlik Şurasının yeşil qərarı ilə tətbiq olunur. Yəni, Şimali Koreyanın bugün məruz qaldığı sanksiyalara vaxtı ilə həmin deməli Rusiya və Çin də səs verib. Və beləliklə, ümumdünya konsensusu olub ki, belə idarə etmə olmaz. Və ona görə də indi Rusiyanın bu dərəcədə təcrid olunmuş, dünya üçün təhlükəli olan, hər kəsi savaşla hədələyən, təhdid edən bir ölkə ilə faktiki hərbi ittifaq yaratmaq cəhdləri böyük bir həyəcan doğurur. Şimali Koreya açıq-aşkar ABŞ-ı hədələyir. Demək, açıq şəkildə deyir ki, onun demək ballistik raketlər, strateji, uzun uzaq məsafəli raketlər proqramı, nüvə silahı proqramı məhz
kontinental ABŞ-ı vurmaqdan ötürdür. O nəinki Cənubi Koreyanı və Yaponiyanı hədələyir. Onları demək olar ki, hər gün hədələyir. Hətta ABŞ-ı da hədələyir. İndi belə bir dövlətlə rəsmən Rusiyanın hərbi tərəfdaşa çevrilməsi, bir o hərbi müttəfiqliyi yazmayıblar. Amma açıq şəkildə yazıblar ki, tərəflərdən biri hərbi əməliyyatlara cəlb olunanda digər tərəfdə ona hərbi kömək göstərir. Bunu yazıblar artıq bu strateji tərəflaşlıq haqqında sazişə. Bu o deməkdir ki, artıq Rusiya özü birbaşa ABŞ-la qlobal qarşıdurmanın bir addımlığına gəlib çıxır. Yəni biz indiyə qədər Rusiya-Ukrayna savaşında ABŞ-la Rusiyanın belə deyək, kənardan kənara, dolayı yolla qarşı durmasını görürdük. Amma artıq Şimali Koreyanı dövriyəyə qoşmaqla Rusiyaya nümayiş etdirir ki, bu Ukrayna savaşı Rusiya-Ukrayna savaşı deyil, bu doğrudan da qlobal savaşdır. Və bu savaşın tərəflərindən biri Rusiya və onun ətrafındakı avtoritar, beynəlxalq təcridə məruz qalmış ölkələrdirsə, digər tərəfi Qərb dünya birliyidir. Deməli, onun digər tərəfi Ukrayna deyil. Əslində, demək, Rusiya prezidentinin Şimali Koreya ilə bu qədər, bu həddə qədər yaxınlaşması Rusiyanın bütün kartlarını açmış oldu. İndi Rusiya tam açıq şəkildə dünya qarşısında etiraf eləməli oldu ki, onun Ukrayna ilə savaşı iki qonşunun savaşı deyil. Torpaq mübahisəsi deyil, Ukrayna ilə olan mübahisə deyil, bu qlobal qarşıdurmadır. Bunu elan eləmiş oldu və Amerika ilə qlobal qarşıdurmaya çox yaxınlaşmış oldu Rusiya bu addımı atmaqla. Buna görə dünya şokdadır. Açığın, çoxları gözləmirdilər ki, bu dərəcədə avanturist bir addım atıla bilər. Çünki bilirsiniz, söhbət dünyanın iki nəhəng nüvə dövlətinin üz-üzə gəlməsindən, qarşıdurmaya, savaşa cəlb edilmə perspektivindən gedir. Bu mənada əlbəttə ki, Rusiyanın atdığı addım riskli addımdır. Əlbəttə ki, mən içimdə şəxsən inanıram ki, bu belə deyək də, hədə qorxu gəlməkdən ötürü, dünyanı şantaj etməkdən ötürü atılan addımdır. Mən buradan qlobal nüvə müharibəsi təhlükəsini hələ ki, real görmürəm. Amma hər halda bu avanturist addımdır ki, dünyanı böyük bir savaşla təhdid eləyəsən. Bu mənada əlbəttə ki, Rusiya tərəfindən atılan bu addım yeni situasiya yaratdı artıq. Bilirsiniz, əlbəttə ki, Rusiyanın bu addımı həm də çarəsizliyin etirafıdır. Nə zaman Rusiya bu addımları atmağa başladı? Gördü ki, Ukrayna savaşında qalib gələ bilmir. Deməli, Ukraynaya verilən qərbin silahları Rusiyanın bütün hərbi gücünü tükəndirir. Rusiya 2 il 4 aylıq savaş ərzində aydan aya tükənə-tükənə gedir. Hərbi baxımdan, iqtisadi baxımdan, insan resursları baxımdan və elan elədiyi məqsədlərə də nail ola bilmir. Hətta məsələn, Ukrayna üçün ən çətin zamanlarda başlanmış son hücumda belə, oktyabr ayının 7-sindən başlayıblar, bir il hazırlaşmışlar bu hücuma, Rusiya tərəfi ciddi heç bir nəticə əldə eləyə bilməyib. Hətta bir rayon mərkəzini belə işğal eləyə bilməyib. Bir neçə kənddən söhbət gedir, amma yüz minlərlə yeni itki verib Rusiya. Bütün o hazırlıqları əlindən çıxıb, hərbi baxımdan tükənib. Ona görə də indi Rusiya əlavə addımlara ehtiyac duyur və əlavə köməyə ehtiyac duyur və çarəsizlikdən Şimali Koreyaya sarılıb əslində. Bilirsiniz, əlbəttə ki, imkanı olsaydı Rusiya bunu eləməzdi. Amma çarəsizlikdən bunu eləyir, amma bunun özə çarə deyil. Məsələ burasındadır ki, Rusiya indi elə bir vəziyyətə düşüb ki, o eskalasiya, gərginliyə getdikcə daha çətin duruma düşür. Bax, bundan əvvəl, məsələn, götürdü çarəsizlikdən, yenə savaşı uda bilmir deyə, götürdü Ukraynanın enerji mərkəzlərini raket hücumuna məruz qoydu. O zaman məcbur oldular qərb müttəfiqləri Ukraynaya ard-arda hava hücumundan müdafiə sistemləri verməli oldular. Sonra nə elədi? Xarkova hücum elədi. Xarkova hücum eləyəndə bu da yenə, deməli, bumerang effekti ilə vurdu. Çünki bundan sonra da demək, qərb müttəfiqləri Ukraynaya kartblanş verdilər, şans verdilər ki, uzaq mənzilli raketlərlə Rusiya əraziləri, oradakı hərbi bazalar, aerodromlar vurulsun, hava hücumundan müdafiə sistemləri vurulsun və bu da Rusiyanın əleyhinə işlədi. Yəni, hər dəfə çarəsizlikdən Rusiya gərginliyin yeni bir mərhələsində addım atır və bu mərhələ ona daha da bu merang effekti ilə zərbə vurur. İndi də bu çarəsizlikdən Şimali Koreya ilə bu şəkildə yaxınlaşır, bucaqlaşır. Və Şimali Koreyada nə umur hal-hazırda Rusiya? Çoxlu mərmi, 152 millimetrlik artilleriya mərmiləri.
Artıq indiyə qədər milyonlarla mərmi alıb Şimali Koreyadan. Amma savaş böyük savaşdır və ona görə də Rusiya çatdıra bilmir. Demək, Şimali Koreyadan mərmi istəyir, hətta artilleriya qurğuları istəyir, hətta raketlər istəyir. Mən istisna eləmirəm ki, bu tərəfdaşlıq dərinə gedəndən sonra Şimali Koreyadan hətta zirehli texnika da ala bilər. İndi bəzi rus ekspertlər deyirlər ki, hətta Şimali Koreyadan əsgər də gətirilə bilər savaşa. Yəni, çarəsiz və tükənmiş vəziyyətdə olan Rusiya Şimali Koreyadan bütün bu köməkləri almağa möhtac bir vəziyyətə düşüb. Amma o qədər çətin vəziyyətə düşüb ki, soyuqqanlı şəkildə oturub hesablaya bilmir ki, yaxşı, sən mərmi aldın, Şimali Koreya istehsalı olan hansısa artilleriya qurğuları aldın, yer gəlmişəm, burada dərhal haşiyə çıxım deyim ki, demək ki, ruslar özü etiraf edirlər ki, Şimali Koreyadan gələn bütün mərmilər daxil hər şey keyfiyyətsizdir. Bir çox mərmilər atılmamış Rusiya ərazisində partlayır, yaxud Rusiyanın öz düşərgəsində partlayır və hədəfə də gedib çatmır, çox keyfiyyətsizdir. Aydın məsələdir ki, hətta Rusiya silahından da keyfiyyətsizdir. Amma bəs əvəzində sən nə itirirsən? İndi mən o əvəzində Rusiyanın itirəcəklərinin az bir qismini anons edeyim. Birincisi, Şimali Koreya ilə hərbi müttəfiqlik səviyyəsinə münasibətləri qaldırmaq Cənubi Koreya və Yaponiyanı Ukraynaya daha da yaxınlaşdıracaq. Onlar artıq mövcudluq təhlükəsi hiss edəcəklər. Çünki Şimali Koreya onları rəsmən hədələyir, günaşırı hədələyir, hər gün hədələyir və Rusiya da üzərinə öhdəlik götürür ki, Şimali Koreya savaşa girsə həmin dövlətlərlə, Rusiya onun yanında olacaq. Deməli, bu imkan verir ki, daha doğrusu boynuna borc qoyur ki, Yaponiya, Cənubi Koreya hər şey son dərəcə inkişaf etmiş ölkələrdir. İqtisadi baxımdan, sənaye baxımdan və hərbi baxımdan yeri gəlmişkən. Hər ikisi çox qüdrətli dövlətlərdir. Məsələn, Avropa dövlətlərinin hamısından qüdrətli dövlətlərdir. Və bu dövlətlər həm Ukraynaya dəstəyi artıracaqlar, həm də bu qlobal qarşıdurmada Rusiyanın məğlubiyyəti üçün ciddi çalışacaqlar. Bu bir gözlə görünən əsas nəticə. İki, bütün dünyanın qarşısında artıq Rusiya özünün legitimliyini itirmiş olacaq. Bir var ki, əvvəllər hay-küy salırdı ki, bu mənim qonşumla münaqişəmdir. Amma indi bütün dünyanın təcrid elədiyi bir dövlətlə ittifaqa getmək onu potensial olaraq özünə hörmət edən dövlətlərin gözündən salmış olacaq. Yəni, artıq Şimali Koreyanın müttəfiqi olan Rusiyanı müdafiə eləmək hər ölkənin işi olmayacaq. Məsələn, yer gəlmişən Azərbaycan öldü də bu barədə iki dəfə düşünməli olacaq. Siz təsəvvür edirsiniz, indi məsələn, Azərbaycanın Şimali Koreya, Rusiya birliyində olmağı nə deməkdir? Azərbaycan hakimiyyəti də bu barədə düşünməlidir. Və üçüncü vacib məsələ, artıq Rusiyanı bu savaşdan məqlub eləmək qərb dünyası üçün olmazsa olmaz oldu. Əgər indiyə qədər biz orada burada eşidirdiksə ki, hansısa siyasətçilər, ekspertlər, Ukraynanın hansısa güzəşdə məcbur eləmək istəyirlər, kompromisə çağırırlar, müharibənin bir an öncə bitməsini, daha böyük xərclər çəkilməməsini istəyirlər. Amma artıq Rusiya ortaya mövqeyini qoyandan sonra ki, o, bu demokratik dünyaya qarşı Şimali Koreya qədər barışmaz mövqedədir və Şimali Koreya ilə birlikdə NATO-ya qarşı ittifaq yaradır. Deməli, artıq NATO-nun boynunun borcuna çevrilir ki, Rusiyanı bu münaqişədə nəyin bahasına olursa olsun məğlub eləsin. Bu mənada hesab edirəm ki, Rusiya elə bir vəziyyətə gəlib çatıb ki, məğlubiyyətə düçar olur, planları boşa çıxdıqca eskalasiya, gərginliyi artırmaq istiqamətində növbəti addımını atır və hər dəfə gərginliyi artırmaq istiqamətində atılan addımlar bumerang effekti ilə onu daha da dərin dərəyə salır. O, bu mənada hesab edirəm ki, Şimali Koreya ilə Rusiyanın əldə elədiyi bu strateji, hər tərəfli saziş, iş birliyi bumerang effekti ilə Rusiyanı vuracaq və dünyanın demokratik kəsiminin daha ciddi səfərbər olunmasına və Rusiyanı məğlub etməyi onlar üçün olmazsa olmaza çevirəcək.